Cümhuriyyət Az saytı deputat Ağalar Vəliyev haqqında olduqca ilginc məlumatlar paylaşıb. Məlumatda diqqət çəkən məqam isə dəniz kənarında çox qübbəli villa adlı abzasdır. Media üzərində apardığımız araşdırmalar zamanı daha bir maraqlı fakta rast gəldik. Belə ki, Ağalar müəllimin bir villasının görüntüləri də yayılıb. Həqiqətən də Bakının Novxanı kəndi ərazisində ucaldılmış, gözəllikdə tayıb bərabər olmayan bu çox qübbəli villanın dəyəri milyonlarla ölçülür. Ümid və inamla ehtimal etmək olar ki, Ağalar Vəliyevin bu sənət əsəri büdcə vəsaitləri hesabına başa gəlməyib. Qeyd edək ki, bu bənzərsiz layihənin özəlliklərindən biri kimi villadan dənizə yeraltı tunel çəkilməsi ehtimalını söyləmişdik. Deyilənə görə millət vəkilinin dəniz sahilində yeraltı akvarium yaratmaq istəyi onun uşaqlıq arzusu olub. Bəzi məlumatlara görə akvariumda yerləşdirmək üçün dünya okeanında balina və delfin axtarışları gedir. Əldə etdiyimiz bu maraqlı informasiya öz-özlüyündə ona görə maraq doğurur ki, Azər Aqrar Tikinti Açıq Səhmdar Cəmiyyəti son bir neçə ildə büdcə vəsaitləri hesabına daha çox təmir tikinti işləri aparan təşkilatlardan biri kimi ölkənin ən iri vergi ödəyiciləri sırasında yer alır. Ağalar Vəliyevin ortaqlıq etdiyi tikinti şirkətlərindən bəziləri ilə hesablaşmaqdan imtina etdiyi barədə gəzən söz-söhbətlər də nəzər alsaq, hörmətli millət vəkilinin çox qübbəli villasının tikintisinə hansı mənbələrdən vəsait əldə etməsi barədə müəyyən qənaətə gəlmək olar. Milli Məclisə ara sıra şok hesabatları ilə gündəmdən düşməyən hesablama palatası deputat Ağalar Vəliyevin Prezident Sarayı ilə müqayisə edilə biləcək çox milyonluq mülkünün nəyin hesabına başa gəldiyini aşkarlaya biləcəyimi?